Ticaret ve Xidmət üzrə Gəncə Dövlət Peşə Təhsili Mərkəzinin kollektivi 27 sentyabr anım günü ilə bağlı Şəhidlər Xiyabanını ziyaret ediblər. Ərazi bütövlüyümüz uğrunda şəhid olmuş qəhrəman vətən oğullarının xatirəsini ehtiramla anaraq məzarları üzərinə gül dəstələri qoyublar. Bildirdib ki, dünya hərb tarixinə həkk olunan misilsiz döyüş qabiliyyəti nümayiş etdirərək şəhidlik zirvəsinə ucalmış qəhrəman igidlərimizin əziz xatirəsi xalqımızın qəlbində əbədi yaşayacaq. Ticaret ve Xidmət üzrə Gəncə Dövlət Peşə Təhsil Mərkəzinin bir qrup tələbələri, müəllimləri şəhidlərimizi ziyaret etmişdir. Üzücüdür, bizim məktəbin tələbəsi Elmirin qəbrini biz ziyaret elədik bu günlərim. Bütün şəhidlərimizə Allahdan rəhmət, ailələrinə səbir diləyirik.